Sponsor Linux Forte. İmmunitet məhz sağlam bağırsaqdan başlayır. Sabahınız xeyir olsun, çox dəyərli izləyicilərimiz. Xoş gördük hər birinizi. Saatlar 11-i göstərir və bu o deməkdir ki, Nuşican başladı. Necə başladı? Çox pozitiv, çox gözəl. Gözəl yemək, gözəl qonağım. Çox maraqlı söhbətlər olacaq. Bura çox maraqlıdır. Bilirəm, çoxunuz tətildəsiniz. Artıq yayın demək olar ki, yarısını gəlib çatmışıq. Nə qalıb ki, bir də baxacaq ki, tətil də bitib. Ona görə də bilirəm ki, saat 11-i gözləyirsiniz ki, indi başlayacaq Nuşican. Aygün xanımdan qonağı nə hazırlayacaq? Bugünkü ulduz qonağım da çox qəşəng, gözəl bir yemək hazırlayacaq. Xanımdır bugünkü qonağım, çox dəyərli dostumdur. Tez-tez onunla görüşürük və bu yaxınlarda da konsert oldu. Möhtəşəm konsert verdi. O konsertdən həqiqətən də çox zövq aldım. İnşallah ki, mənim konsertim də olacaq, az qalıb. Onda da onlar gəlib mənim konsertimdən dinləyib zövq alacaqlar, hər biriniz. İnşallah, vaxtı deyəcəm sizə, inşallah ki, bugün gözəl qonağım Ağımla bərabər konsertdən də danışacağıq. Mətbəxtdə olur mu, olmur mu, vaxtı var mı, zamanı necə keçir, onlardan da söhbət edəcəyik. Və istəyirəm elə sizi çox gözlətmədən sevdiyim sənətçi, gözəl xanəndə, Azərbaycan Dövlət Televiziyasının solisti, Beynəlxalq Muğam Mərkəzinin solisti və bir çox müsabiqələrin qalibi olub Könül xanım gəlir. Çox sevdiyim xanəndə, Könül Məmmədli xoş gəlib, səfa gətirib, gözəl mahnısı ilə buyursun. Buyur Könül. Bəli, reklamlar bitdi və dərhal mən öz qonağımla sizlərin qarşısında, sizləri də salamlayır, məni də salamlayır. Könül, xoş gəldin. Xoş gəldin. Mənim gözəlim. Canım, canım. Mən həqiqətən bunu bəlkə də tamaşaçılar bilmirlər. Mən səni çox istəyirəm. Mən də səni çox istəyirəm. Canımsan, könlüm mənim. Biz tədbirlərdə çox görüşürük. İnsan istər istəməz. Şərt o deyil ki, hər gün zəngləşəsən, hər gün danışasan. Bəli, bəli. Amma deyəndə ki, mən verir. Birincisi, mən efirdə, yəni sosial şəbəkədə gördüm. Verilişin xeyirli, uğurlu olsun. Çox sağ ol, mənim. Son zamanlar, maşallah, Space kanalı çox yəni inkişaf eləyib. Həqiqətən bu nəzərdən qaçmayacaq dərəcədədir. Və burada səni də görmək, ümumiyyətlə mən dostlarımın ucalarda görməyi sevirəm. Çox sağ ol. Yəni, bilirsiniz niyə? Məsələn, mənim dostum, deyir, dostluğu göstər, deyim kimsən. Ona görə mən o qədər sevinirəm, mənim dostlarım ucada olanda, deyir, Allah taala, deyir, qonşuva üçünə arzula, bəlkə birini də sənə verdim. Ona görə, yəni, mən çox sevinirəm ki, Allah mənə belə bir ürək verib, həqiqətən də səni də burada görmək aparıcı kimi, əvvələr mən də biraz çalışmışam. Bəli, mən gələcəm. Arzulayıram səhər, çünki durmaq mən özəm. Bəy, axşam yorğul arğın toydan gəlib canım gözüm və tezdən deyil də. Amma məsuliyyətdir sənə, səhər tezdən yox, durmursan, könül gərsin dedim, gəlirəm. Canımsan. Amma hə, yəni həqiqətən səhər, hər gün efirdə olmaq. Amma çox qəşək görsənirsən. Heç demək olmaz ki, yatmamışsan, çox şıqsan. Hə, yatmamışam, amma. Möhtəşəmsən, çünki o səhər şıqlığında vurur mənə. Yo, çox gözəlsən, çox qəşək. Repertuar seçimin o qədər möhtəşəmdir, könül. Və bu oxuduğun mahnını hamı ifa edib, mən də ifa etmişəm bu mahnını. Əslində, özə çıxartmamışam, amma istəyirəm mən də çıxartmaq. Çox sevdiyim mahnılardan, incə bellim. Hamı oxuyub, demək olar ki, çox adamlarda işləmişəm. Amma sənin ifanda bu aranjmanı o qədər bəyəndim ki, o qədər, necə deyim, səslənmə, o qədər belə. Bu haqda danış bir görək aranjman haqqında. Aranjmançı ilə valla davadalaşdan elədi bunu. Mən çünki bu mahnı əvvəldən, məsələn, Allah rəhmət eləsin, Yalçı müəllimin repertuarındandır. Bəli, çox gözəl əsərdir. Bu mahnını mən həmişə eşidəndə, nədənsə belə, belə o deyilər, içimi, sarı simmi tərpədirdi. Deyirdim, nə vaxt oxuyacam. Əslində, mən bunu keçən il oxumuşam. Aranjmana, əstəfələ, keçən il vermişdim. Hər dəfə gedirdim, deyirdim ki, Teymur müəllim eləyib bunu, salamlayıram onu. Və hər dəfə də deyirdim ki, yox, burasını gəl, belə xorrar eləyək. Nəsə bu mahnını belə görürdüm. Biraz rock, biraz millilik, biraz xorlar falan. Hamısını olaraq özüm oxumuşam. Yəni, qırğın dava ilə 5-6 ay ərsiyə gəlib barışma. Gəlib, yaxşı mahnı elə olur da. Çünki hər ideyalar olur. Məsələn, bunu olur, bu olsun, olmasın. Yəni, götür-qoy eləyirsən, eləyirsən. Və ortaya gələn artıq, yəni o nəticə olaraq da
möhtəşəmdir, perfekt deyərdim. Can, çox sağ olun. Sən ümumiyyətlə oxuduğum bütün mahnılar. Çünki Könül həqiqətən gözəl xanəndədir, çox istedadlı müğənnidir. Çünki Könül Səkinə xanım İsmailova, Respublikamızın xalq artistidir. Çox dəyər verdiyim, sənətkar, gözəl xanım. O qədər çox sevirəm Səkinə xanımı, hədsiz dərəcədə xanım xatın, ənəmizin xanımıdır və Səkinə xanımın tələbəsidir. Elə ona görə də könüldən necə o deyir, Səkinə xanımın qoxusu iyi gəlir. Həqiqətən də xanımlığı, ifası, mən çox sevirəm repertuarını və son zamanlarda konsertin oldu. O konsertdən də inşallah danışacağıq. Qarşıda o qədər gözəl, mən ümumiyyətlə sevirəm qonağım istedadlı olanda, onunla nə gözəl sözlər, nə gözəl ifalar alıram. Biz istəyirəm ki, indi bugün xanımlar bizi izləyirlər. Menyumuzu xatırladım. Nə hazırlayacaq bizim üçün könül? Deməli, hazırlamışıq ki, biraz çətinliyə salmayaq könülü. Deməli, könül bizə toyuq filesində ləvəngi. Çox dadlıdır xanımlarımız. Bunu sınayın. Bilirəm ki, hal-hazırda istirahətdəsiniz. Çox asan bir yeməkdir. Nə edirik? Toyuğun sinə ətidir. Qəşək onu döyürsünüz. Və sonra onun ləvəngisi 500 qram, deməli, lazım olan bizə ərzaqlar 500 qram filedir, 250 qram qoz, 1 baş soğan, 3 xoraya qaşığı alça turşusu, duz və istiyod. Amma soğan üzr istəyir, içində qırmızı da, hə? Qırmızı olsa daha yaxşıdır. Bəli, qırmızı soğan, çox doğru. Qırmızı soğan da rəngindən də bilinir. Deməli, onların hamısını dediyimiz kimi qozu əzirik, biz teorkudan keçirdik, yəni onu belə çəkməliyik. Çəkmək də olar. Çəkmədi, çünki çəkəndə o elə bir ki, toz kimi olur, ağzını xırtılamır da, paxlavan da biz məsəl üçün evdə mamam eləyəndə heç vaxt onu şeydən keçirtmir. Xanımlar bilirlərdir, qəşək süzgəcdən belə keçirdirik teorkadan. Deməli, qarışdırmışıq qozu, soğanı, alça turşusu və duz üstü. Hamısı hazırdır, könül, sən başlayırsan nədən? Mən birinci əlimi yuyuram. Sən hə, əlini yuyursan, əlcə istəsən, tax istəsən, taxma, yəni əllərin təmiz olandan sonra. Yox, əlimi qəşək yuyum, yaxşı-yaxşı yuyum. Sonra sinəni qəşək döymüşük. Biz siz niyə bunları eləmişik ki, bu bir saat ərzində biz istəyirik ki, hə, mahnılara da yol verək. Mən çox istəyirəm ifaları eşidək. Çünki tamaşaçılarımız bizi musiqili verilişdir bura. Düzdür, Ulduz qonağımın hazırladığı yemək də önəmlidir. Onunla da bərabər mahnılarımız da çox vacibdir. Burada var əlvi silmək üçün bizimli zəhmət olması. Buyur. Və ona görə də biz hazır onu döydük. O sinətini, könlünə əziyyət olmasın deyə. Can çoxdan. Könlün biraz yəni, yeməyə başı qarışıb, o gözəl qarşıda hazırladığı işlərdən birdən danışmaz. Çox maraqlıdır, nələr var qarşıda. Könlün konserti o qədər gözəl keçdi. Möhtəşə filarmoniyada çox gözəl bir konsert oldu. Biz də gedib baxdıq, izlədik. O abu hava, o gözəllik, o repertuar. Nə xoş mənə ki, mənim orada bilirsiniz, sizin kimi musiqini anlayan, dinləyən, duyan insanlar qulağı astı. Çox gözəl qonaqlar var. Elə verilişlər də var ki, gedirsən, məsələn, oxuyursan, oxuduğun bilmir nədir. Elə oxuyur, deyir, hə, çox sağ olun, təşəkkür edirəm. Hə, ayəsiz. Amma o insan biləndə ki, qarşısındakı duyur o mahnını. Adam bir az da gələn dəfə gələndə, bir az da deyir ki, qoy yaxşı repertuarla gedim, qoy təzə aranjmanlarla gedim. Axı, ay gün keçən dəfə bunu oxudum. Amma elə aparıcı var, eyni mahnının 10 verişində 3 dəfə oxursan xəbər olur. Baxsan, gördün necə diqqətlə qulağı asırdım mən sənə oxuduğum. Orada bəzi ürək qoyduğun yerlər var idi ki, özünə məxsusluq idi. Ona görə dedim ki, könül, əhsən sənə. O mahnıda bəzi yerlər var idi ki, İnsan orada necə hissə, o onun özünün hissiyatı idi, ürəyi idi, qoymuşdu və çox xoşuma gəldi. Könül, ümumiyyətlə, mətbəxtə necəsən? Evdə yemək hazırlayırsan, vaxtın olur, yoxsa mama edir? Yemək hazırlayıram, baxır haçan, baxır necə. Əslində, özüm hazırladığım yeməyin dadı mənə gəlmir. İyi vurur məni, elə bilirəm ki, dadsız pişir. Amma hamı deyir ki, çox dadlı pişirmişsən, yaxşı pişirmişsən. Amma nə bilim, nəsə, elə bilirəm, onu iyi vurur. Həm də ki, adam pişirəndə yeyir, axı bilsən. Ay, sağ ol, ona görə hazır olana qədər doyursan. Doğru. Sevirsən mətbəxi var bir şey, ümumiyyətlə. Sevirəm. Yeməyi də sevirəm, dadlı yeməyi. Və mən hazırladığımı istəyirəm ki, yesinlər dadlı olsun. Bu önəmli də var, məsuliyyətlisən. Hə, çox xoşuma gəlir. Ona görə... Amma sən ömür boyu havaq baxmışam, elə-belə yemisən. Qorxa-qorxa. Yemirəm. Ay könül, sən qəşəksən, çox incə belli, gözəl, ay qız, nə inirsən bir ye də... Ay gün kökəlmişəm, ay gün kökəlmişəm, ay gün kökəlmişəm, ay gün mən də vaxt görəməyəm, ye, ye, məni görəndə qız yazıq kökəlir, beni rəyəndim əgədə deyir ki, bu ay gün geçsəydi, biraz başqayarım var. Ya, sağırla, ya. Yeməklə saxlayırsan, özü? Yox, saxlayıram, amma bəzi vaxtlar elə şey görürəm ki, deyirəm, ay, mən bunu necə yeyim, elə olur ki, az qalıram, ağlaya-ağlaya, amma yeyirəm. Yox, könül, sənə heyranam. Valla, deyirsən elə, yox, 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 sən qəşəkdə
yeməyi bilirsən. Saxlamasam Aygün öz aramızda boyd olaram. Bax mənim ana tərəfim, ata tərəfim. Hamısı belə mama da bilirəm, gömbul-gömbulsuz hamımız. Geyinimiz var da. Amma sən çox yaxşısan, saxlayırsan özünü. Çox arıqlama da belə qəşəsən. Hə, istəmirəm çox arıqlayasan. Mən kim gəlirəm onu deyirəm. Arıqla. Özümü oxşadıram hamısını. Totuş-motuş qəşəkdir. Özüm bu verişə başlayanda arıq qız idim ay qız. Burada Ramazan ayında özümün verişləri təkrarını götürüb baxıram YouTube-da. Ay qız, mən necə arıq. Bu verişə başlayır. Ramazanda yemirsən axı heç nə. Başlayandan burada Şəbnəm də deyir ki, 4 kilo kökəlmişəm bizim Şəbnəm deyir. Burada ye demiyor Şəbnəm, qəşəksən. Ay qız, doğrudan. Təndir çörəyi ilə burada pişir yeməklər və qəşək qəşək onları yeyirik. Bir də baxırıq ki, artıq kökəlmişik. Özü də yay deyir, yayda olmaz kökəlmək. Əsas odur ki, sağlam olaq. Düz demirəm. Qabağa mən rəhmətli nənəm deyərdi ki, məsələn, kimsə xəstələnirdi ki, kimsə yatırdı. Deyirdi ki, filan kəsin vəziyyəti ağırdı, nəm nədir, belə eləyirdi. İştahı var, yemək yiyir, deyir ki, hə, yiyirsə qorxması alacaq. Bax, bax, o söz həqiqi sözdür. Yəni, iştah varsa deməli sağlam adamıq da. İstəyirsən. Maşallah olsun onda. Maşallah olsun. Yəni, bəli, iştahı varsa bizdə də olub, elə hadisələr. Deyir ki, yəni, yeməyi var, deyəndə iştahdan kəsib, deyir, yox, onda. Deyəndə ki, yiyir, hə, qorxma, düzələcək. Qorxma, yaşayacaq. Əsas da iştahı var, düzdür. Çünki sağlam insanın iştahı olur da. Bəli, köndəyirik, başlayırıq. Başlayırıq, bax, o döyülmüş ətləri düzürsən, qəşək bura. Bax, onu da əvvəlcədən deyim ki, operasyonu çəksin. Sən xatırlar, mən sən çay süzüm, qəşək çay içək bir dənə. Deməli, bu ətlər əvvəldən görürsünüz, duzu, istiyotu, baharatı, kim nə istəsə. İnsan var ki, görürsən, deyir ki, alergiyan var. Son zamanlar insanların, inanırsınız, bu alergiya məsələsi o qədər belə qabarıb ki, İnsanlarda yəni adam var ki, baharata var, adam var ki, istiyota var, adam var ki, görürsən, sarı kökə var. Alergiyaları, bəli, doğru deyirsən. Ona görə də, yəni istəyə görə, zövqə görədir. Deməli, burada ətləri biz elə səririk, belə deyim də, loru bir də bizi səririk ki, boş yer qalmasın. Çünki bu ləvəngini onun içinə biz dolduracaq. Bəli, könüşüm. Könül özü də gözəl veriliş aparıcısı idi. Yadıma gəlir könül. Hə, muğam verilişi. Bəli, o veriliş haqqında bir danış görüm hələ. Valla, o kanal indi bağlandı. Amma çox gözəl baxımlı verilişi idi. Saat yarımlıq verilişi idi, bəli, muğam dəstgahlarından. Sonra başqa bir kanalda da onun fərqli variantı. Mən bağlanmayıb, bəli, ATV kanalında səhv edmirəm. Yox, ondan axı öncə lider də var idi. Lider də, ay, sağ ol, hə. Ona görə, yox, ATV-də sonra pandemiya düşdü ortalığa, sözün düzü, ay Allah, bir də o gün yaşamıyor. Və mən görmüşdüm, çünki sənin verilişində baxırdı, bizə deyirdim ki... Hətta inansan, biz Şahinlə danışmışdıq ki, dedim, Aygünü də çağırım, İzməl istərsə məsələ şey... Şahini də salamlayırıq burdan. Şahin Cavadsoy, bizim dəyərli dostumuz. Könül hər zaman haradadırsa, Şahin də oradadır. Şahin doğrudan da çox qardaş. İnarsız o mənə deyir ki, deyir, mənim elə bilirəm ki, bacımın biri artıqdır. Yəni, məni də, o bacı kimi, səni də bacı kimi çox istəyir. Könül. Dəyərli jurnalisti, qələmi gözəl insandır. Və bir də sadiq dostu Şahin, çox sadiq dostu. Allah hər zaman yanında eləsin onu sənin. Hər zaman bir yerdə olasınız. Allah var eləsin, yaxşı dostlara. Çünki konsertində də gördüm Şahin sənin. Səni çox əziyyətimi çəkdi. Buraxmurdu. O konsertdən də danışacaq. O konsertdə də mən ağa verdim əlimə təşəkkürümü. Onların hamısını deyəcəyik bir-bir. Bəli, bəli, bəli. Ağa verdim əllim Paşazadə. Bəli. Sahib Paşazadənin atası. Sahib Paşazadənin atası. Sahib müəllim də bizim müdür oldu da. Müdür oldu Muğam Mərkəzinin. Çox sevdiyim insanlardır. Allah can sağlığı versin. İstedadlı. Ondan sonra xarakter olaraq, xasiyyət olaraq çox gözəl insanlardır. Valla, musiqiçilər pis adam olmur. Musiqiçilərin sadəcə, mən həmişə deyirəm onu, əgər bu musiqini ki biz üdəyirlər ürəyinlə, bunu ki biz sıxıb çıxarda bilirik, hər adam onu eləyə bilmir də. İndi elə oxuyanlar var ki, müğənnələr də, görsən ki, əslində, onlar da çox istedadlı adamlardır ya, deyim niyə? Bu yaxınlıqda mənim başıma bir iş gəldi, mən xəstələnmişdim, boğazım pis ağrı idi, qış idi. Zahurun verilişində, ayrı bədə. Səknə xanımla ilə gedmişik, deyir, mən də narahatam ki, ay Səknə xanım, birdən deyər, dur canlıq var. İndi öz-özümə dedim ki, mən bu boyda stres keçirdim, boğazım pis ağrı idi, xəstə idim, yəni söz vermişdim deyə getdim. Mən dedim ki, ay Səknə xanım, görün bu səsi olmayan insanların nə boyda ürəyi var ki, bunların səsi yoxdur. Hər yerdə gedir, fonoqramma ilə oxuyur. Amma yəni mən fonoqramma oxuduğuma görə, özüm ördə də canlansam bol olduğuna görə, şəxsən özüm-özümdə vicdan əzabı çəkdim ki, ay Allah, birdən mənə zarda da var axı biraz. Sən mənim xarakterimdə insansın, deyilə. Hə, dedim birdən mənə deyə. Yəni mən o veriliş qutarana qədər o qədər təlatüm keçirdirdim ki, veriliş qutarana sonra dedim, səs olmayan müğənnilər dırnaq arası. Həmişə demişəm onu. Hə. Həmişə o söz demişəm ki, səs olmayan insanları məclisə çağıranda onlar narahat olmurlar görəsən.
Fonograma kəsildi. Kəsildi, öyle oldu, söndü de her şey. Kəsildi, sən indi canlı oxuma, sən o boyda pul verib gətiriblər. Necə olacaq? Yani, deməli, əti bura düzdür, Aygün ürəyim. Burada önceden çok sağ olun, siz duzlamışsınız, istiyotlamışsınız. Bir de bir tane baharat görüyorum, bu nedir? Aa, pul biberdi deyəsən. Bəli, pul biber de vardı. Şəbnəm orada gözəl, keşin maharətin göstərir. Şəbnəm bizim qonaqlarımızın dostu deyə, məndən çox onların dostudur. Onlara əziyyət bir saat içinde çatdırmaq deyə, çatdıraq deyə. Deyəsən ki, onların da ürəyində qalmasın da. Deməsin ki, ayalı yeməyə çatdıra bilmədim, vay necə oldu. Yen çatdıracaqsan. İndi deməli bunu belə sərdik bura. Şəbnəm xanımın öncədən baharatladığını və burada da bunu yaxından göstərir bizim operator. Burada da deməli ləvəngidir, qozdu, soğandı, bir də alça turşusu. Alça turşusu. Bəli. İndi bunların hamısını əlavə edirik. Baxın, kameramanları göstərsin, zəhmət olmasa dəyərli dostlar. Mən sundan ölürdüm. Sən də çay içərsən, onu əlavə eləyəndən sonra. Sonra Köyün xanımdan gözəl bir mahnı gələcək dostlar. İstəyirəm reklamlara ayrılana qədər Köyün xanımdan da bir qəşəng mahnı dinləyək. Dinləyək də. Mahnımızı hazırlasınlar. Yaxşı. Mən bunu bunun içinə qoyum sonra bükərəm, hə? Mahnından sonra, yoxsa büküm sonra oxuyum. İstəyirsən elə əlavə elə, sonra qəşəng onu büküm. Hə, düz deyirsən, mahnıdan sonra bükərim, düzdür. Soban yandırmısan? Soban yandırmışam. Soban yandırmışam ki onun qoyan kimi tez pişsin. Öz payımdayım çay için. Gələ verir üç qutanan kimi qaçam. Ki deməyəsən ki, görünür bunu da ye. Onu da ye. Yox, qoyanları yedizdirib yola salırıq. Onda sən rahat onu büyük. Çünki reklamlarımıza az qalır. Reklamdan sonra mahnı ilə gələcəyik biz. Qoy da tamaşaçılarımıza da maraqlı qalsın ki, hansı mahnı olacaq? Köyün xanımı repertuarı möhtəşəmdir. Can, çox sağ olun. Rəngarəngdir. Türk mahnıları da var dinləmişəm. Azərbaycan estrada da var, muğam da var. Klasika da var. Bax, səs belə insana xoş gəlir ki, o plastilin kimi hər tərəfli olsun. Yəni, hər bir musiqini ifa eləyə bilsin. Müğənni, bax, o müğənniyə müğənni deyirəm ki, həm xanəndədir, həm də baxırsan ki, estrada gözəl mahnılar səsləndirir. Məsələn, konsertimdə gördünüz də bir dənə muğam, çünki ondan öncəki muğam mərkəzində konsertimdə sırf dəstgahlar idi, Mirzə Hüseyin dəstgahı. Heyratı muğamı, bir də aşıq musiqisindən gəlmək, Güllü Qafiyə deyə bir əsər var, onu oxumuşdum. Yəni, o aşıq musiqisindən xanəndəliyə gələn bir musiqidir. O nə, belə deyim də, ritmik muğam deyil, nə zərb muğam deyil, nə dəstgah kimi dəstgah deyil, sadəcə Güllü Qafiyə. Nə gözəl, hə? Sazdan, bəli, aşıqların, bilirsiniz də, şirinlikləri. Çox, çox gözəldir. Yəni, muğamdan da aşıqlara niyə? Aşıqlar həm muğam oxuyurlar. Yəni, sözümü nəyə gətirirəm? Öncə düşündüm ki, tamaşaçıları mən muğamla həmişə dinləyiblər də. Amma bu dəfə filarmoniyada 70 nəfəri heyətlə, notla, yəni, mənim özümə də maraqlıydı. Maraqlıydı, tamaşaçılara səndən də çox maraqlıdır. Çünki növbəti konsertlər olacaq inşallah. Oralarda nə olacaq? Reklamlar, reklamlardan sonra biz yenidən bərabər olacaq. Reklamlar. Bizə gəl yar, bəli, bizim verişimizə gəlin və gəlmisən də. Sən də gələcəksən inşallah və bu mahnını mən Səkinə xanımda eşitmişəm ilk dəfə. Mən əvvəl elə bilirdim ki, bu mahnı xalq mahnısıdır, amma sən demə bəstəkar mahnısıdır, amma Səkinə xanımda eşitmişəm. Deməli, verişə gedəndə Səkinə xanım bilir, filan, deyir, qoymam sənə mənə mahnı qalır, repertuarımı oxuyursan, çıxanda deyir, mən deyir, kənzi mahnını oxuyum sənin əlindən. Ya, inanırsan, orada bəzi şeylər var idi, elədiyin, o belə nazlı, qəmzəli nəfəslər var idi. Gəl, orada Səkinə xanım mən var idi, baba, eynən, həmin o, bizə gəl, o gəlib elə vurur, dəndən vurğuluyurdu, bizə gəl, gəl, o nəfəs Səkinə xanımda həqiqətən də özünə məxsus ifaçı, mühtəşəm, sənətkarı Səkinə xanım olacaq. Allah onu ömür versin. Bəli, biz o qədər elə repertuarlarda, yəni karifə sənətkarlarımız o qədər gözəl musiqiləri var ki, onları, inan ki, onları bu dəqiqə hal-hazırda çox mahnılar var ki, heç kəs eşitməyib, deyərdim. Mən Zeynəb xanım repertuarından gələrmi, gəlməzmi oxumuşdum. Təsəvvürə gətir ki, o mahnı Zeynəb xanımı çox sevirəm, salamlayıram onu da buradan. Bizim uşaqlıq illərimizin sənətkarı, biz onların mahnılarının həqiqətən də böyümüşük.
Ve o mahnını aranjman eləyib oxuyanda dilək ki yeni mahnı, yeni mahnı deyildi o. Bilsən çox mahnılar var eşidilmir. Cavan nəsil bilmir, yaşlı nəsil bilir. İndi biz də sənət eşqimizdən, yəni o sənəti necə sevirsək, axtarırıq, köhnəyə də qulaq asırıq, karifəyə də, indikinə də, amma təzələrə mən qulaq asa bilmirəm. Mən də canım gözüm. Ona görə də mütləq müraciət eləyib. O mahnıları oxumaq lazımdır, yenidən nəfəs vermək lazımdır. Sənə çox təşəkkür edirəm, Könül. Yəni, bax, belə repertuarları zaten mən bilirəm də. Sən musiqini bilirəm, yaradımsan. İndi görək, deməli, biz reklamlarda nə etdik, xatırladaq. Könül, neynədin, denə tamaşaçılara. Deməli, bura bayaq ki, sərmişdik. Onu Şəbnəm xanım taxtaları da götürdü, sağ olsun. Bayaq ki, taxtanın üstünə sərmişdik. Biz onu dürmələdik belə. Amma altına öncədən salafan sərmişdik. Aha, özünə. Bəli, o salafan, belə deyim də, bir növ o suşunu necə belə sıxırlar. Eynən. Hə, o tipdə onu sıxdıq. Başlığında, onlar göstərin. Əlbəttə ki, göstərirsən, soyuducu da aşağıda. Biz onu soyuducuya niyə özünə gəlsin deyə. Özünə gəlsin deyə. Belə bir söz var ya bizdə. Hara qoydun mən? Oradan, hə. Və kalbasa yoxşuyur o, kalbasa rolu olmaq. Amma tam şey olmayıb ya, Aygün. Çünki 3 dəqiqə ilə necə olacaq ki, evdə hazırlayanda xanımları biz xatırladaq ki, evdə bax bu yeməyi hazırlayanda siz dəyəli xanımlarımız, mütləq ki onu, deməli, haradasa bir yarım saat saxlayın soyuducuda, özünə gəlsin. Baxın, necə yumuşaq qalıb hələ. O biraz bərk olub, biraz, çox az. Vaxtımız yoxdur. Və sonra nə inirik ki, onun da ardını sən deyəcəksən. Deməli, bunu salafana. Bunun adı nə idi? Elə bildiyində nə? Streç salafan. Streç salafana o dediyim kimi bükdük. Ləvəngisi də içində, üzündə də toyuğun filesi. Qoyduq buzluğa, buzluğa, soyducun buzluğu hissəsinə. Orada bir az ki, özünə gəlsin, tam gəlməyib özünə, amma ki, indi məcbur olduq da. İndi deməli, burada da mayonezdir. Göstərir. Aha, bəli, mayonezin üzərinə. Mayonezin üzərinə bir az zeytinyağı əlavə elədik və bunun üzərinə bu salafanı soyuruq qırağa. Sonra bu hazırladığımız mayonezlə zeytinyağın bunun üzərinə çəkəcək ki, qəşən onu xırt-xırt olur, qəşən qızarır. Amma bərkimi baxa bu. Bərkimi, hə? Bərkiməli idi mütləq, hə? Bir az bərkiməli idi. Amma görsək, çox yumuşaqda reklam arası nə qaldı, 3 dəqiqə qaldı. Heçin az qaldı, 3 dəqiqə neçin olan deyə canlı belə olur da. Onda biz neyniyək? Bək eləyək elə yumuşaq-yumuşaqda. Listin üstündə gəl açıq gəl, mənim gözəlim. Taxta yox, listin üstündə. Çünki sən ne, dağılsa da onun üzərində. Yəni biz xatırlatdıq da, hamı bildi. Çünki biz onu tez yavaşca açıq. Amma qaynardı ya. Bir də mən onu götürürüm gözdə. Aha, biz bunu, sən istəyirsən gözdə biz kəsib onu qoyarıq. Yəni sən onu birdən dağlar, necə istəyirsən elə, istəyirsən şəbnəmə saxlayaq onu eləsin. Necə istəyirsən, necə məsələtdir? Bura kimi gəlmişik, yaxşı, hə? Bura kimi şey gəlib, hə, istəyir, yenə də deyirəm, bu sənin mətbəxindir, bugün qonaq sənsən, ulduz qonağımsan, ürəyin nə istəyir, burada onu eləyə bilərsən. Mən gəncə hamısını hazırlamışsın, mən sadəcə göstərəm. İstəyirsən sən, Könül, onu başda doğramağa. Bəli, mənim gözəlim, artıq onu salafandan, strejdən çıxartdı, üzərinə dediyi kimi mayonez və duru yağı da əlavə edib indi üzərinə əlavə. Sonra onu kəsəcəksən, hə, Könül? Bəli, zeytinyağı əlavə elədim, çünki zeytinyağı kimsə istəsə kərəyağı da eləyə bilər. Kərəyağın özünün dadı olur axı. Aha, biz onu pişəndən sonra inşallah kəsəcək. Çünki belə kəsək doğrana dağlar o. Bəli, bəli. Pişsin, aa, çox tatlı yemək oxşuyur, hə, Könül? Hə, bunu vuranda üzü xırt-xırt olur, qəşən qızarır. Bəli, biraz da çox vur elə. Eləyəcəm, yax Köç mama necədir? Yaxşıdır. Mamanı buradan öpürəm, salamlayıram. Canım da o mənim. Hər zaman Könülün yanındadır. Mən də onu çox istəyirəm. Hə, bu sənətdə ki, məni heç vaxt qoymurdular ki, aa, qız nədir oxuma. İndi maşallah deyirəm, uşaqlar valideynləri əlindən tutur, gətirir. Səs oldu olmadı, deyir ki, oxusun. Mütləq sevmək talansın, mütləq ki, bir öndə olmalısın. Mən yetim, ağlayırdım, özümü öldürürdüm, axırı. Dedim, onu dedim ki, yox, mən həmişə Səkinə xanımda söz demişdim, mən sizin kimi Əli Qavallı xanəndə olmaq istəyirəm, toyxana oxuyayım, uşaq öz ifadələrimlə də ki, yəni belə Səkinə xanım ondan sonra deyir, dedim ki, onda mənim 17 yaşım var idi da.
bu kızım mənə bu nə söz idi mənə dedi. Hələ hətta onda indi düzə hamımız toya gedirik. Sadəcə onda uşaq idim, nə başa düşmürdüm. Dedim mən o toyxana müğənniləri olmaq istəmirəm, toyxana oxuyan olmaq istəmirəm. Mən sizin kimi əli qavallı xanəndə olmaq istəyirəm. Səkinə xanım deyir ki, mən də toylara getmişəm. Nə vaxtında nə qədər qadın toyları, kənd toyları, Bakı kəndi, Şəkinə xanım Bakıda. Bəsnə, yəni o vaxt başa düşmürdüm də. Mən elə bilirdim səhnə müğənniləri. Puldan da başqa bizim bilirsiniz necədir? Orada öyrənirik biz. Toyda çox şey öyrənirik. Bəsnə, toy məktəbdir. Məktəbdir toy, bəli. Allah toylarını bol etsin. Amin, amin inşallah. Sənin də, mən də, hər kəsin ruzunu verən zaten Allahdır. Çox şükürlər olsun. Bizi heç kəsə möhtac etməyən Allaha həm də şükran olsun. Çox sağ ol könüşüm, canım gözüm gəldiyinə görə vermiş görsən necə keçdi. Bir saat necə gəldi keçdisə bilmədik. Mən səni yenə çağıracam. İnşallah növbəti sezonda Allah qoysa yenidən inşallah orada da növbəti konsertdən danışacaqdıq. Bizi görsən elə oradan o qədər danışdıq, buradan bu qədər danışdıq. Növbəti inşallah sezonumuzda Allah qoysa könlü yenə dəvət edəcəm. Könül xanımı öpürəm sən mənim gözəlim. Əlavə eləyirik biz, deməli, əlavə edəndə daxil edirik sobaya. İndi vaxt çatmayacaq, amma bu pişmiş halını göstərək tamaşaçılara. Pişmiş halını göstərə bilməyəcək. O çox dadlı bir şey olacaq, doğrayacaq, qəşək-qəşək onu yiyəcək. Mahnıya keçirik, təşəkkürlər, sabah yenidən görüşmək ümidi ilə. Qoyaq sobaya. Hələlik. Sobaya qoyaq.